İstərim birinci kəl mübarədə danışam. 26 turdan sonra turin cədvəlinəli 4 xalla Neftçi başlıq edir. Qarabağ 49 xalla ikinci yerdədir. Ciddi bir zərb olacaq. Xəzərlənkinin hücumdadır. Branimir Subaşiç qapıya zərb indirir və hesab açılır. Görüşün artıq ikinci dəqiqəsində Branimir Subaşiç çevrilərək qapıya zərbə indirdi və beləcə Xəzərlənkinin hesabı açır. İkinci dəqiqədə 1-0. Graham Smith bu zərbənin qarşısını ala bilmədi. Epsonun təkrarı bir daha görüntüyə gəlir. Çevrilərək qapıya zərbə indirdi ki, Graham Smith bu zərbənin qarşısını ala bilmədi. Urfan Abbasov. Topu rəqibdə yaxşı uğurladı. Urfan Abbasovun ötürməsi qapı qarşısına. Barton! Top qapıdan keçmir. Mayışov yerinə yetirəcək. Birbaşa qapıya zərbə, top qapının üstündən keçdi. Xəzərlənkərənə qazanır, Rahid irəliyir. Rahidin zərbəsi və qapçı Graham Smith. Gəlir Elvin Begiri. Begirinin zərbəsi və qapçı topu qaytarır. Təkrar zərbə və top tirəyi dərə geri qayıtdı. Qapı tiri bu episodda qəbələrin qoldan xilas etdi. Dodo artıq rəqibi keçmək üzrə idi. Və beləcə 6 nömrəli oyunçu bir boşluq yaranmışdı Xəzərlənkərənə müdafiəsində. Uzaqdan qapıya zərbə və Kamran Ağayev. Topa toxunur, topu qapının üstündən aşırdı. Küncdən zərbə. Bruno da Silva idi zərbəni indirən futbolçu. Cərəm meyincəsində bir qarışıqlıq var. Ötürmə edilir qapı qarşısına. Başla zərbə və Kamran Ağayev topu tutur. Epsonun təkrarı bir daha görüntüyə gəlir. Inter-Qarabağ 1-1. Inter bərabərli qolunu vurub. Qarabağla görüşdə. Turan Kəpəz 2-0. Xəzərlənkərənin hücumu, daha bir qol vura biləcəkmi komanda? Qapıya zərbə və inanılmaz bir vəziyyət qaçırılır. İnanılmaz bir vəziyyətdə Elnur Abdullayev, hörmətli tamaşaçılar, hesabı 2-0 çatdıra bilərdi, amma bunu bacarmadı. Və bu da son. Bu da son, beləliklə Xəzərlənkərən Qəbələ.